بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm bizi izləyən hər kəsə. Allahımıza bir daha sonsuz həmdələr, sənalar və təşəkkürlər olsun ki, bizə bir daha yenidən sizlərlə qarşılaşmağı və günün dualarının izah və şərhini sizinlə bölüşməyə paylaşma ömürdən möhlət verdi. İnanın, biz nə qədər bu günümüzün, bu anımızın şükrünü Allahımıza etsək, yenə də azdır. Ona görə azdır ki, dünən bizimlə bir olub, amma bu gün bizimlə bir olmayan dostlarımız, yaxınlarımız, doğmalarımız, aramızda kimsə öz tanıdıqlarının dünən həqqə qovuşduğu xəbəri almış. O səbəbdən biz də onların yerində olub bu gün bu ilahi nemətdən faydalanmıya və istifadə etmiyə bilərdik diye. Bunun üçün bu anımız günümüz üçün Allahımıza sonsuz həmdələr, sənalar olsun. Əziz tamaşaçılarımız, bu gün sizinlə Bu bərabəş Ramazan ayının 4-cü gününün duasının izahı və şərhi haqqında danışacağıq. Bismillahir-Rahmanir-Rahim. Allahumma qawwini fihi ala iqamati amrik wa azikni fihi hala wa zikrik wa afzi'ni fihi li atai shukrik bi karamik wa hafizni fihi bi hifzika wa sitrik ya absara nazirin ey mənim allahım Allahumma qavvinī fīhi 'alā iqāmati mülkik ey mənim allahım Bu gün mənə sənin əmrlərini yerinə yetirməkdə güc, qüvvət ver günəm Wa izqni fīhi halā wa zikrik ey mənim allahım Mənə bu gün zikrin şirinliyini dadazdır. Wa azirni fihi li ataa shukrika bikaramik. Şükrünü yerinə yetirməyi mənə ilham et. Wahfazni fihi bihifzika wa sitrika. Ya apsaran nazirin. Ey görənlərin ən bəsirətlisi. Məni Bu gün öz nəzarət və örtünlə qoru. Amin yarəbəl, alamən. Əziz tamaşaçılarımız, əgər biz duaya baxmış olsaq, 4-cü günün duasında biz Allahımızdan 4 duada, 4 istəkdə, hacetdə oluruq. Birincisi, Allahumma qawni fihi ala iqamə amrik. Eymən məllah Bu gün mənə sənin əməllərini, əmrlərini yerinə yetirməkdə güc qüvvət ver. Bu 1. Və əzni fihi halavə zikrik. Mənə bu gün zikrin səni zikr etməyi, səni yad etməyin şirinliyini dadızdır. 2. Və əzni fihi li atai şükrik be keramik. Allahım, səni öz kərəminə and verirəm. Bu gün mənə sənə şükrü yerinə yetirməyi ilham et. Yəni şükrün yerinə yetirməyi mənə ilham etdiyə. Üç və həfzni fihi bihfsika və satrik ya absaran nazirin. Məni bu gün öz nəzarət və örtünlə qoru ey bəsirətlilərin yəni görənlərin ən bəsirətlisi Baxsaq birinci cümlədə ifadədə Allahdan istəyirik ki Allahım mənə sənin əmrini yerinə yetirməkdə güc və qüvvət verginə Baxağın əziz tamaşaçılarımız Allahın əmrlərini yerinə yetirməkdə fizyoloji, yəni cismani güc, qüvvət o qədər önəmsəmir. Yəni nə qədər güclü, nə qədər qüvvətli fizyoloji baxımdan, cismani baxımdan gücü, qüvvəti olan insanlar var, amma Allah'a ibadat etməkdə, onun əmrini yerinə yetirməkdə süsülük və təməllik edirlər amma nə qədər baxmış olsaq fizyoloji baxımdan və cismani baxımdan gücü quvvəsi az olan insanlar amma ibadət mihrabında Tanrının Allahın əmrlərini icra etməkdə nə tənbəllik, nə də süslük edirlər. Və ya bir az da tam açıq söyləmiş olsa, baxırsan, fizyoloji baxımdan qüsurludur, fiziki qüsurludur amma yeni ibadətindədir. Allahın əmrinə itaatdədir. Amma elə insanlar var, nə fizioloji baxımdan onun heç bir fiziki qüsuru, noksanı yox, amma Allahın əmrini ona itaatində olduğu kimi deyil ya ümiyyətlə deyil. Demək buradan məlum olur ki, Allahın əmrini yerinə yetirməkdə güc, qüvvət istəmək insanın ruhu baxımından güclü olması, ruhu baxımından qüvvətli olması daha önəmlidir. Daha ciddi olaraq nəzərə alınır. Bir nümunə olaraq baxsaq, Əmirul Möminin Ələyhis Salam Əsadullahul Gəlib ləqəbi ilə məşhurdu. Allahın ən güclü şiri, aslanı deyərək həzrətin ləqəblərindən biri də Əsadullahul Gəlib Hətta tarixdə yazılır İmam Əli əleyhissalam olub ki, o qurmuş bir çörəyi qırmaqda belə çətinlik çəkib. Hətta həzrətin o Xeybər qalasını necə qaldıraraq, necə şücaət, qəhrəmanlıq, cəsurluq göstərdiyini şahid olan insanlar həzrətin bu halını gördükdə təəccüblə ya Əli sən ki Xeybəri fəth e zabanın Xeybər qalasını qapsını qaldırmısan, götürmüsən, o şücaətən sahibi, bəs nədən burada yəni Xeybər qalasının fatihi bir çörəyi qırmaqda, bölməkdə çətinlik çəkildiyə. Həzrət cavab vermiş ki, orada ruhani bir qüvvəm olmuş, gücüm olmuş. Buradansa cismani gücün görünməməsidir. Yəni nəticədə ruhi baxımdan güclü, qüvvəli olmaq cismani baxımdan güc və qüvvədən fərqlidir. Ona görə burada mümkündür ki, bir insanın ruhu digər cismi baxımından gücü qüvvəsi olanın ruh qüvvəsinə nisbətdə daha güclü, daha artı olsun. Misal nümunə ola bilər bir nəfərin 50 yaşı var ya 60 yaşı var, ruhu baxımından o güclü, qüvvəlidir deyə Allahın əmrindədir. Amma 18 yaşında, 25 yaşında bir cavan da mümkündür olsun. Cismənə baxımdan güclü, qüvvətli olsa da belə, amma Allahın əmrlərini icra etməkdə süslü, tənbəllik və ya gücsüz, qüvətsiz ola bilər. Və duada da buyurur: "Allahumma qawwini fihi ala iqamati amrik, ey mənim Allahım." Mənə bu gün və ya bu ayda sənin əmrlərini yerinə yetirməkdə güc və qüvvət vercənəm. Yəni ruhu baxımından insan o gücün, o qüdrətin sahibi olmalıdır ki, Allahın əmrlərini yerinə yetirsin. Və ikinci hissəsində buyurur: "Əzqi fihi halawa və zikrik, ey məlham Allahım. Bu gün zikrin şirinliyini mənə dadızdır." Baxın, insan onun həqiqətinə tətdiqdə Allahı tam olduğu kimi tanıdıqda Allahı yad etməklə o ləzzəti, o dadı dada bilər, hiss edə bilər. Mənəvi dad gözlə görülməyə də bilər. Yəni insan onu amma hiss edə bilər. Adıcə biz baxmış olsaq Peyğəmbər sallallahu alayhi ve alihivə salləmin ən yaxın dostlarından, qardaşlarından biri olan Üveysə qəranin əhvalatı məşhurdur. Hər kəs bilir. Üveysə Peyğəmbərə çox məhəbbəti var idi. Peyğəmbərə çox qəlbində sevgi, istəyi var idi. Amma Üveysə qəranin bir mərizə, bir xəstə Yataq xəstəsi olan bir anası var idi. Bir gün anasından icazə alır, gələ Peyğəmbəri görə ziyarət edir. Mədinəyə gəldikdə Peyğəmbərimiz o zaman tarixdə yazılır, Tebuk müharibəsində idi və Mədinədə olmadığından gəlir və anasına da Uyeys qəranidən başqa baxan qulluğunda duran olmadığını görə və qalma icazəsi almadığına görə peyğəmbərimiz səfərdən qayıtmamış, o döyüşdən, cihaddan qayıtmamış, Üveys qərani qayıdır. Ağə Rasulullah qayıtdıqda, gəldikdə buyurur ki, mən buradan qardaşım Üveysin qoxusunu, onun ətrini hiss edirəm. Baxın, o şirinlik təkcə dadmaqla deyil, görməklə də deyil. Onun o mənəvi dadıçı var, o mənəvi tərəfi var, o daha mühümdür. Ola bilər bir insanın elə dilini nəzrlə la ilaha illallah, subhanallah, elhamdülillah və Allahu əkber bu kimi zikirlər ola bilər. Amma onun dadını hiss etməsin. Onun dadması onun əməlində öz təsdiqini tamamlayar. Onun dadı onun ruhunda öz təsirini, öz izini buraxar. Və burada buyurur ki: "Əziq ni fihi hala wa zikrik, Allahım, mənə bu gün və ya bu ay səni zikr etməyin şirinliyini dadızdır." Yəni insan bəzən görsən Nə zaman xörəy ona dadlı olur, acıyarcadır. Ac olduğun halda istərlə yeməyi yeyəndə sənə dadlı olar. Amma tox halda yedikdə onun dadın bolduğu dadı hiss edə bilmirsən. Adətən bu belədir. Və burada da mənəvi baxımdan insan gərək o zikrin şirinliyini tatsın, hiss etsin. Və 3-cü hissəsində buyurur va əzni fihi li atae şükrük. Allahım, şükürlü yerini yetirməkdə, sənə şükrümü yerinə yetirməkdə mənə yardımçı ol, mənə ilham et. Bu daha mühümdür. Allah verdiyi nemətlərin qarşılığında insan şükür etməyi bacarmalıdır. Allah Quranda buyurur va en şekartum la azidannakum Əgər mənim sizə verdiklərimin qarşılığında mənə şükr etsəmiz, mən onu artıraram. Və davamında buyurur: "Vahfəzni fihi bi hifzika wa satrika ya absar an-nazirin." Ey mənim Allahım, bu gün və ya bu ayda öz nəzarət və örtüllə məni qoru, ey görənlərin ən bəsirətlisi. Baxın əzizlər, Allahdan gizlin bir şey yox. Zülmət gecə qaranlıqda, qara daşın üzərində qara qarışqanın hərəkətindən belə Allah acaqdsa, bizim bütün qəlbimizdən, fikrimizdən, zehnimizdən gedən hər bir şeydən də Allah acaqdır. İnnalllahi ya'lemu matuk f'sudur. Allah insanların o qəlbindən keçənlərə belə acaqdır, onlardan xəbərdardır. Ona görə çalışan bu ayda qəlbimizdən belə pislik, çirkinliklər çinçüdürət keçir bilərik ki, o mənəvi dadı, mənəvi ləzzəti dada bilək, ana bilək. Və son olaraq ey görənlərin ən bəsirətlisi məni öz örtünlə, öz nəzarətinlə qoru anlamında budur ki, Allah bizim hər bir şeyimizdən ağacdır. Çalışaq o, Allah baxa-baxa, görə-görə Allahın istəyindən kənar bir şeylər etməyək. Amin yarab bəl aləm.